Mövzumuz sonsuz limitlərdir. Bu mövzuda əsas iki şərt var. Şaquli asimtotun tapılması və üfüqi asimtotun tapılması. Birinci növbədə şaquli asimtot nədir? Bizə verilən fx funksiyasının qrafikinə nəzər salsaq görərik ki, bu qrafik sonsuz şəkildə A nöqtəsinə yaxınlaşır, lakin həmin nöqtədəki qiyməti ala bilmir. Buna görə də bizim A nöqtəsindən keçən düz xəttimiz bizim fx funksiyasının şaquli asimtotudur. Yəni şaquli xətt çəkirik həmin nöqtədən keçən və bu düz xətt boyunca bizim funksiyamız ona düz xəttə yaxınlaşır. Bu halda bizim A nöqtəsindəki qiymətimiz, yəni x bərabərdir A nöqtəsindəki qiymətimiz şaquli asimtotumuz olur. Bizə verilən funksiyanın şaquli asimtotunu tapmaq üçün məxrəci sıfıra bərabər etməliyik. Yəni 2x-i sıfıra çevirən qiymət bizim olur şaquli asimtotumuz. Üfüqi asimtot nədir? Üfüqi asimtot isə eyni qaydanın sadəcə bu dəfə üfüqi formada verilir. Yəni üfüqi formada C düzəni bu dəfə y oxunun üzərindəki yerləşən nöqtəyə sonsuz şəkildə yaxınlaşır, lakin həmin nöqtədəki qiymət ala bilmir. Və bu halda bu C düz xətti, yəni bu C nöqtəsindən keçən düz xətt boyunca bizim funksiyamız ona sonsuz yaxınlaşır və bu C düz xətti bizim üfüqi asimtotumuz olur. Üfüqi asimtotun tapılma qaydası isə bizə verilən funksiyanın limitini x sonsuzluğa yaxınlaşanda həmin funksiyadakı limitinə bərabərdir. Üfüqi asimtotu tapılmaq üçün isə biz bilməliyik ki, bizim limitimiz sonsuzluğa yaxınlaşandakı şərtləri. Birinci şərtimiz belədir. Limit x yaxınlaşır sonsuzluğa. Ümumiyyətlə belə deyək də, ümumi haldan danışaq. X yaxınlaşır sonsuzluğa verilən çox hədli formada verilmiş iki ifadənin nisbətinə baxaq. X üstü m üstə gəlinsin və s. Yəni, sürətdə bir çox hədli var, məxrəcdə bir çox hədli var. Bu çox hədlilərin nisbətinin x sonsuzluğa yaxınlaşandakı limitini istəyir bizdən, yəni üfüqi asimtotunu tapmaq üçün. Və biz belə bir şərt var ki, sürətdəki, yəni bu ax üstü m və getdikcə bunun dərəcəsi kiçilir. Eyni ilə məxrəcdə də ən böyük dərəcə m-dir, getdikcə dərəcədə kiçilir. Yəni sürətin böyük dərəcəli həddi ilə məxrəcin böyük dərəcəli həddi lazımdır bizə əsas olaraq. Sürətin böyük dərəcəli həddi ax üstündə n-dir, məxrəcin böyük dərəcəli həddi b x üstündə m-dir. Təbii ki, bunun başlanğıcında limit x yaxınlaşır, sonsuzluğa durur. İndi biz bunun limitini tapanda 3 hal mümkündür. 3 hal hansılardır? Birinci halımız odur ki, bizə verilən birinci həddin dərəcəsi böyük olsun məxrəcin dərəcəsindən. Bu halda bizim limitimiz sonsuzluğa yaxınlaşır. Belə fikirləşirsiniz ki, sürət daha böyükdür. X sonsuzluğa yaxınlaşdıqca böyük bir ədədə daha kiçik bir ədədə bölürsünüz. Və təbii ki, bunu necə daha böyükdür. Tabii ki, 4-ü 2-yə bölmək ilə 10-u 2-yə bölmək arasında böyük bir fərq var da. Daha böyük bir ədəd alınır. Yəni, müsbət sonsuzluğa doğru yaxınlaşır. İkinci şərtimiz nədir? N-imiz m-ə bərabərdirsə. Bu halda biz bunların ikisi bərabərdirsə şərtimiz belədir. Birinci, yəni sürətin əmsalı ilə məxrəcin əmsalını bölürük. Üçüncü şərtimiz isə budur. Sürətin dərəcəsi kiçiksə məxrəcin dərəcəsindən. Bu halda isə biz görünür ki, məxrəc daha böyükdür. Yəni, kiçik bir ədədi daha böyük bir ədədə, getdikcə daha böyük bir ədədə bölürük. Bu halda nə olacaq? Bizim kəsirimizin qiyməti tutaq ki, 0,7, 0,6, 0,5 və s. və s. Sıfıra yaxınlaşdığı üçün biz onu qəbul edəcəyik 0. Yəni, məxrəcin dərəcəsi kiçik olanda bizim limitimiz sıfıra yaxınlaşır. Bu üç hala uyğun şəkildə biz misallar göstərək. Məsələn, bizə verilsin ki, 3x-in kvadratı üstə gəlinsin 2 bölünsün 3x-in kvadratı, 3x demək bu dəfə 4x-in kvadratı deyək, çıxılsın 5. Təbii ki, başlanğıcda limit x yaxınlaşır, sonsuzluğa şərti verilib. Bu halda biz bunu, yəni düstura əsasən biz baxmalıyıq əsas olaraq nəyə? Bunun baş həddinə, bir də bunun baş həddinə. Bunun baş həddi 3x kvadratıdır. Ona görə yazıram 3x kvadratı bölünsün 4x kvadratı. Məxrəcdə də baş hədd, yəni dərəcəsi böyük olan hədd 4x kvadratıdır. Bunu elə deyirik ki, bunların dərəcələri nədir? Bərabərdir. O halda biz nəyə götürməliyik? Onların əmsallarının nisbəti, yəni 3 bölünsün 4. Bu düstura əsasən yoludur. Bir də bunun belə formada yolu var. Tutaq ki, ona aid bir nümunə də yazaq. X yaxınlaşır sonsuzluğa. Məsələn, 5x-in kubu üstə gəl 3x bölünsün 6x-in
kvadratı üstə gəlinsin 3. Bu tipli verilən limiti hesablamaq üçün yenə düstura əsasən hesablaya bilərik baş hədlərinə görə, amma eyni zamanda belə edir. X sonsuzluğa yaxınlaşırsa, dərəcəsi böyük olan hər bir həddi dərəcəsi böyük olan həddə bölürük. Yəni, burada dərəcəsi böyük olan hədd nədir? X kubudur. Hər bir həddi x kubuna böləcəyik. Sürətdə 5x kubunu bölürük x kubuna. Üstünə gəlirik 3x-i bölürük x kubuna. Məxrəcdə 6x-in kvadratını bölürük x kubuna. Üstə gəlinsin 3-ü bölürük x kubuna. İndi biz deyirik yaxın, bizim limitimiz sonsuzluğa yaxınlaşır. Birinci növbədə bu x kubu ilə bu x kubu ixtisar olunur. Qalır sürətdə 5, üstə gəlinsin. Buradakı 3 ilə x kubu ixtisar olunur, qalır x kvadratı. Məxrəcdə qalır. Kvadratla kub gedir, 6 bölünsün x qalır. Üstə gəlinsin, digər tərəfdə elə heç bir ixtisar baş vermir, qalır 6, 3 bölünsün x-in kubu. İndi bizim x-imiz sonsuzluğa yaxınlaşır. Baxırıq bu kəsirlərə. X-imiz sonsuzluğa yaxınlaşır. Yəni 3-ü sonsuz bir ədədə bölürsünüz. Daha böyük bir ədədə, getdikcə böyüyən bir ədədə bölürsünüz. Bu halda bizim kəsirimiz nəyə yaxınlaşacaq? Təbii ki 0-a. Çünki 3-ü 4-ə böləndə, 3-ü 5-ə böləndə, 3-ü 6-ya böləndə getdikcə 0,1, 0,5 və s. Yəni yaxınlaşa 0-a yaxınlaşır. Ona görə biz onu 0 qəbul edirik. Eyni ilə burada da məxrəc böyüdükcə bizim kəsirimizin qiyməti 0-a yaxınlaşır. Eyni ilə burada da 0-a yaxınlaşır. Və artıq sürətdə sadəcə 5 qalır, məxrəcdə 0 qalır. Bu halda bizim 5 bölünsün 0 şərti olduğu üçün bu halda bizim kəsirimiz olacaq müsbət sonsuzluq. Niyə? Çünki bu tam olaraq 0 qiymətini almır. Sadəcə bunlar hamısı elə bir ki 0-a yaxınlaşır. Bunlar 0-a yaxınlaşdıqca təbii ki sürət daha çox artacaq. Yəni məxrəc kiçildikcə sürət daha çox artacaq. Ona görə sonsuzluğa yaxınlaşacaq. Yəni bu halla, düstur halına da yoxlasaq, bunun baş həddi 5x-in kubu idi, bu isə kvadrat idi. Yəni sürətin dərəcəsi böyük idi bundan. O halda biz görürük ki, sürətin dərəcəsi məxrəcin dərəcəsindən böyüksə, bizim limitimiz sonsuzluğa yaxınlaşır. İndi bizə verilən hər hansı bir funksiyaya baxaq. Tutaq ki, y bərabərdir 3x çıx 5 bölünsün x çıx 2. Bu funksiyanın bizdən üfüqi asimtotunu, eyni zamanda şaquli asimtotunu soruşa bilər. Birinci növbədə şaquli asimtotunu tapmaq üçün dedik ki, məxrəci sıfıra çevirən qiymət bizim şaquli asimtotumuzdur. Yəni x çıx 2-ni sıfıra çevirir, yazırıq, bərabər eləyirik. X-imiz bərabər olur 2. Bunun təqribi biz grafikini təsvir etsək, deyə bilərik ki, bizim bu funksiyanın grafiki 2-yə sonsuz yaxınlaşır. Yəni, şaquli asimtotumuz olur bu 2 nöqtəsindən keçən bir düz xətt. Üfüqi asimtotunu necə tapırdıq? Limit x yaxınlaşır sonsuz halında 3x çıx 5 bölünsün x çıxılsın 2. Bu halda biz görürük ki, bunun baş həddi, yəni heç digər yola getmirəm. Bunun baş həddi 3x-dir, bunun baş həddi x-dir. O halda biz yazırıq bunu 2x böl x kimi. Elə şərtdən də göründüyü kimi x sonsuza yaxınlaşdıqca elə bir ki, x-lar ixtisar olunur. Yaxud da belə deyirik ki, hər bir həddi x-a bölürsünüz. Bunun bərabər olduğu üçün hədləri, bunun əmsalı ilə bunun əmsalını bölməlisiniz. Bunun əmsalı 1-dir. 3-ü 1-ə böləndə qalır 3. Demək ki, bunun üfüqi asimtotu olur 3. Yəni, hər hansı bir buradakı qeyd edirik 3 nöqtəsini. Bax, bu 3 nöqtəsindən keçən bir üfüqi asimtotdur. Və biz burada eyni zamanda belə bir hal müşahidə olunur. Şaquli asimtot və üfüqi asimtotun kəsişmə nöqtəsi. Ola bilsin ki, sizdən belə bir şey soruşsa ki, üfüqi asimtotla şaquli asimtotun kəsişmə nöqtəsi elə bu şəkildən göründüyü kimi 2, 3 nöqtəsi bizim şaquli və üfüqi asimtotların kəsişmə nöqtələridir. Bir funksiyaya daha baxaq. Məsələn, verib y bərabərdir. X kvadratı çıxılsın 1 bölünsün x üstə gəl 3. Yenə baxırıq ki, bizim şaquli asimtotumuzun məxrəci sıfıra çevirəndir. Yəni x üstə gəl 3-ü sıfıra çevirdik. X-imiz bərabər olur -3-ə. Üfüqi asimtotu tapmaq üçünsə limit x yaxınlaşır 0-a, x kvadratı çıx 1 bölünsün, x üstə gəlinsin 3. Bunu elə görürük ki, sürətin dərəcəsi daha böyükdür, məxrəc daha kiçikdir. Sürətin dərəcəsi böyük olanda bu yaxınlaşmalıdır sonsuzluğa. Yəni, yaxud da belə baxsanız ki, x kvadratı bölünsün x kimi. Burada qalır x 0-a yaxınlaşdıqca, daha sonsuza yaxınlaşdıqca bizim qiymətimiz yaxınlaşır nəyə? Sonsuzluğa. Belə də baxılır. Yaxud da dərəcəsi böyük olan hal üçün elə bunu əzbərləsəz ki, sonsuza yaxınlaşır, cavab götürə bilərsiniz.
Bu halda biz deyirik ki, bizim funksiyanın şaquli asimtotu -x bərabərdir -3'dür, amma üfüqi asimtotu yoxdur. Yəni sonsuzluğa yaxınlaşır da, hər hansı bir qiymət yoxdur ki, o qiyməti ala bilməsin üfüqi formada. Sonsuzluğa yaxınlaşdığı üçün biz deyirik ki, üfüqi asimtotu yoxdur, amma şaquli asimtotu -3'ə bərabərdir.